Xalqımızın ümummilli lideri Heydər Əliyev tərəfindən əsası qoyulmuş Milli İnkişaf Strategiyası onun layiqli davamçısı olan dövlət başçısı Cənab İlham Əliyevin böyük siyasi iradə, əzim və qətiyyəti hesabına davamlı iqtisadi tərəqqi, xalqın rifahının yüksəldilməsi, müasir dünyada mövcud olan siyasi iqtisadi vəziyyət, qlobal maraqlar sistemi nəzərə alınmaqla inamla həyata keçirilməkdədir. Bugün müdrik və uzaq görən dövlət siyasəti nəticəsində ölkə həyatının bütün sahələrində yenidən qurma işləri həyata keçirilir, yüksək sosial-iqtisadi inkişaf göstəricilərinə nail olunmaqla hər sahədə mühüm uğurlar əldə edilir. Ölkənin sosial-iqtisadi inkişafını şərtləndirən mühüm amillərdən sayılan avtomobil yolları təsərrüfatında baş vermiş köklü dəyişikliklər və misilsiz nailiyyətlər də bu strategiyadan, bu siyasətdən qaynaqlanır. Ulu öndərin inkişaf strategiyasını yeni dövrün çağırışlarına uyğun olaraq uğurla davam etdirən, onu daha zənginləşdirən Prezident İlham Əliyevin diqqət və qayğısı sayəsində yol təsərrüfatında sistemli və kompleks tədbirlərin həyata keçirilməsi dinamik xarakter alıb. Azərbaycanda müşahidə olunan güclü sosial-iqtisadi inkişaf ölkəmizin avtomobil yolları şəbəkəsinin və yol infrastrukturunun bərpasına, yenidən qurulmasına da güclü təkan verib. Ölkədə avtomobil magistrallarının genişləndirilməsi, respublika və yerli əhəmiyyətli yolların yenidən qurulması və tikinti layihələri ilə bağlı mühüm tədbirlər həyata keçirilir. Bu sahədə davamlı və iri həcmli investisiyalar yönəldilir. Görülən tədbirlər nəticəsində ölkədə yol infrastrukturu daha da yaxşılaşdırılır, beynəlxalq standartlara uyğunlaşdırılır, yol qovşaqları, körpülər tikilib təmir edilir və digər modernləşdirmə işləri aparılır. Təsadüfi deyil ki, Prezident İlham Əliyevin ölkəyə rəhbərliyi etdiyi 2003-cü ildən ötən müddət ərzində Azərbaycan tarixinə sürətli inkişaf dövrü kimi daxil olub. Prezident İlham Əliyevin hakimiyyətdə olduğu illər ərzində yol təsərrüfatının inkişafı ilə bağlı qəbul edilmiş proqramlar çərçivəsində aparılan uğurlu islahatlar nəticəsində Azərbaycan yol infrastrukturunun keyfiyyəti reytinqində MDB dövlətləri arasında birinci yerdə, dünyanın 140 ölkəsi arasında isə 27-ci yerdə qərarlaşmağa müvəffəq olub. Ümumilikdə isə 2003-2023-cü illər ərzində ölkədə 6782,6 km respublika əhəmiyyətli, 11418,7 km yerli əhəmiyyətli, 2454,4 km Bakı şəhər yolları və 47,9 km Sumqayıt şəhər yolları olmaqla ümumilikdə 20103,6 km uzunluğunda yeni yol tikilmiş, yenidən qurulmuş və təmir edilmişdir. Respublika əhəmiyyətli 1-ci texniki dərəcəli avtomobil yollarının uzunluğu 2003-cü ildə 115 km təşkil edildiyi halda bu günə 8 dəfədən çox artaraq 938 km olmuşdur. Prezident İlham Əliyev öz fəaliyyəti ilə özünün həm də əsil siyasi lider olduğunu ispatlayıb. Cənab İlham Əliyevin möhtəşəm fəaliyyəti nəticəsində tarixin ən qüdrətli Azərbaycanı yaranıb. Müzəffər Ali Baş Komandanımızın rəhbərliyi altında böyük zəfər qazanılıb.
44 günlük vətən müharibəsində qazandığımız qələbə Azərbaycanda yol nəqliyyat məsələləri ilə bağlı vəzifələri, hədəfləri də yeniləyib. Milli prioritetə çevrilən azad olmuş torpaqlarımızın bərpası çərçivəsində icra olunan infrastruktur layihələrinin mühüm qismi Qarabağ və Şərqi Zəngəzurda avtomobil yollarının bərpasını əhatə edir. Olduqca qürur vericidir ki, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi də bu işdə ilk gündən fəal iştirak edir, dövlət başçısının qarşıya qoyduğu vəzifələri vaxtında və keyfiyyətlə icra edir. Qeyd edək ki, Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışa dair birinci dövlət proqramının icrasına dair tədbirlər planında Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən 2022-2026-cı illər ərzində ümumi uzunluğu 2229 km təşkil edən 20 avtomobil yolu layihəsinin və Laçın rayonunda Beynəlxalq Hava Limanı tikintisi ilə əlaqədar qazma, partlatma və torpaq işlərinin yerinə yetirilməsi nəzərdə tutulub. İşğaldan azad olmuş torpaqlarımızda Cənab Prezident İlham Əliyevin şəxsi nəzarəti ilə həyata keçirilən yol infrastrukturu quruculuğu işləri modern səviyyədə reallaşır. Prezident İlham Əliyev 44 günlük vətən müharibəsinin başa çatmasından sonra dəfələrlə işğaldan azad olunmuş şəhər və rayonlarımıza səfərlər edib. Dövlət başçısının bütün səfərləri Qarabağ Şərqi Zəngəzurda yeni avtomobil yollarının təməlinin qoyulması ilə əlamətdar olub. Həmin layihələrin bir qismi artıq icra edilib, yekunlaşıb. Bu layihələrdən uzunluğu 28,5 km təşkil edən Tərtər-Suqovuşan Talış avtomobil yolunun yenidən qurulması və Qarabağın tacı olan Şuşaya uzanan 101 km uzunluğa malik Əhmədbəyli Füzuli Şuşa, yəni Zəfər yolunun tikintisi 2021-ci ildə başa çatdırılaraq möhtərəm cənab prezidentin və birinci xanımın iştirakı ilə açılış mərasimləri keçirilmişdir. Uzunluğu 22 km təşkil edən Laçın şəhərinə daxil olmadan yeni alternativ avtomobil yolunun və uzunluğu 22 km təşkil edən Talış-Tapqaraqoyunlu Qaşaltı sanatoriyası avtomobil yolunun tikintisi də 2022-ci ildə başa çatdırılmışdır. Bugün Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi zəfərdən ilhamlanaraq Qarabağımızda icra olunan digər yol infrastrukturu layihələrini də böyük sevgi və böyük qürurla icra edir və bütün yollar Qarabağa aparır. Qeyd etdiyimiz kimi, tədbirlər planına uyğun olaraq qalan 15 layihədən 11-inin icrasının 2024-cü ildə, 3 layihənin 2025-ci və 1 layihənin isə 2026-cı ildə başa çatdırılması nəzərdə tutulmuşdur. Bu çərçivədə 2024-cü ildə Xudafərin Qubadlı Laçın, Şükürbəli Cəbrail Hadrut, Kəlbəcər və Laçın rayonları arasında yol infrastrukturunun tikintisi, Qubadlı Eyvazlı, Qubadlı Mahmudlu Yazdüzü Ermənistan sərhədi, Horadiz Tux Azıq Mağarası, Ağdam Füzuli, Ağdam Hindar Ağcabədi, Horadiz Cəbrail Zəngilan Ağbənd, İranla Dövlət Sərhədi avtomobil yolunun və Araz çayı üzərində avtomobil yolu körpülərinin tikintisi işləri, Laçın rayonu da hava limanı tikintisi ilə əlaqədar qazma, partlatma və torpaq işləri, Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunun 2025-ci ildə Horadiz Cəbrail Zəngilan Ağbənd, Toğanalı Kəlbəcər İstisu, Kəlbəcər Laçın avtomobil yollarının 2026-cı ildə isə Ağdam şəhərinin daxili yollarının layihələndirilməsi və tikintisi işlərinin başa çatdırılması planlaşdırılır. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları arasında icra olunan mühüm əhəmiyyəti malik yol infrastrukturu layihələrinin icrası 2023-cü ildə də uğurla davam etdirilib. 2023-cü il ərzində tikintisi aparılan uzunluğu 66,4 km təşkil edən 39 avtomobil tunelindən uzunluğu 47,9 km təşkil edən 18 ədədində qazma işləri başa çatdırılıb. Möhtərəm cənab prezident 2023-cü il may ayının 5-də Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları arasında icra olunan və işğaldan azad edilmiş ərazilərimizin sosial-iqtisadi inkişafında mühüm rol oynayacaq yol infrastrukturu layihələrindən uzunluğu 12 km olan Füzuli Hadrut avtomobil yolunun 2023-cü il dekabr ayının 24-də Ağdama səfəri zamanı isə uzunluğu 44,5 km təşkil edən 1-ci dərəcəli Bərdə-Ağdam avtomobil yolunun açılışında iştirak etmişdir. Hesabat dövrü ərzində ümumi uzunluğu 55,8 km olan Laçın şəhərinin küçə və yolları da asfalt beton örtük tikilməklə bərpa edilib.
Ali Başkomandanın rəhbərliyi altında 2023-cü ilin sentyabr ayının 19-u və 20-sində Müzəffər ordumuz tərəfindən bir sutkadan da az müddətdə keçirilən antiterror əməliyyatı nəticəsində ölkəmizin bütün ərazisində suverenliyimiz bərpa edildi. Düşmənin, qüdrətli ordumuzun qarşısında 23 saat 43 dəqiqə dayanmağa gücü çatdı. Ağır ikilər verən işğalçılar ağ bayraq qaldıraraq təslim oldular. Ordumuzun Qarabağda keçirdiyi lokal xarakterli antiterror tədbirləri zamanı hərbi qulluqçularımız böyük igidlik və qəhrəmanlıq göstərdilər. Qarabağda erməni separatizminə son qoyuldu. Azərbaycan böyük hərflərlə yeni bir tarix daha yazdı. Tarixi torpaqlarımız olan Qarabağda milli suverenliyimizin təmin edilməsi və erməni separatizminə son qoyulması ilə möhtərəm cənab Prezident İlham Əliyev müasir müstəqillik və bütövlükdə dövlətçilik tariximizin növbəti şərəf sənnaməsinin müəllifinə çevrildi. 30 ildən çox bir müddət ərzində işğalda qalan Ağdərə, Sərsəng su anbarı, Xocalı, Əsgəran, Xankəndi, Xocavənd, Şuşanın Malıbəyli kəndi, Kərgicahan qəsəbəsi və bu ərazilərdəki avtomobil yolları işğaldan azad edildi. Fəxrlə bildiririk ki, möhtərəm cənab prezidentin sərəncamları ilə 2023-cü ildə Suqovuşan, Sərsəng su anbarı, Qozlu körpü, Kəlbəcər, Ağdərə, Ağdam, Bərdə-Ağdam avtomobil yolunun 40-cı kilometrini Əsgəran qəsəbəsi ilə birləşdirən yol və Şuşa-Laçın avtomobil yollarının yenidən qurulmasına da artıq start verilib. 2024-cü ildə isə bu bölgədə Ağdam-Əsgəran, Xocalı-Xankəndi, Şuşa, Tərtər-Ağdərə və Füzuli-Xocavənd-Ağdam avtomobil yollarının yenidən qurulmasına da start veriləcək. Beynəlxalq standartlara cavab verən bugünkü magistral yollarımız ölkəmizin simasını başdan başa dəyişdirmişdir. Respublika iqtisadiyyatının qüdrətini artıran bu yollar indi Avropa ölkələrinin yollarından heç də geri qalmır. Fərəhlidir ki, avtomobil yolların tikintisi və yenidən qurulması işlərinin həcmi ilbəil artır. 2023-cü il ərzində 881,7 km uzunluğunda avtomobil yolları, prospekt və küçələr tikilmiş, yenidən qurulmuş və təmir olunmuşdur. Bu istiqamətdə Sabirabad şəhəri daxilində uzunluğu 5,9 km təşkil edən Ulu Öndər Heydər Əliyevin adını daşıyan prospektin, Zərdab rayonunda uzunluğu 13 km təşkil edən Ağabağı, Kəndəbil, Şıxbağı, Nəzərallı avtomobil yolunun, Xaçmaz, İmişli, Masallı, Zıqatala, Beylaqan, Qax, Siyəzən rayonları arasında yerləşən kəndlərarası avtomobil yollarının yenidən qurulması, həmçinin Hacıqabul, Bəhrəmtəpə, Mincivan, Ermənistan Respublikası ilə dövlət sərhədi avtomobil yolunun 61,4 km hissəsini əsaslı təmiri də başa çatmışdır. Bununla yanaşı, Ələt Astara İran İslam Respublikası ilə dövlət sərhədi avtomobil yolunun 26 km hissəsinin, Neftçala rayonunda, Salyan rayonunda avtomobil yollarının əsaslı təmirinə də start verilmişdir. Bakı-Quba Rusiya Federasiyası ilə Dövlət Sərhədi yeni avtomobil yolunun 5,3 km hissəsinin beton örtükü sökülərək asfalt beton örtüklə əvəz edilmişdir. 2023-cü ildə agentlik tərəfindən 1-ci və 2-ci Qarabağ müharibələrində şəhid olan hərbi qulluqçuların ailə üzvlərindən və həqiqi hərbi xidmət dövründə xəsarət alan hərbi qulluqçularımızdan, yəni qazilərimizdən, habelə onların ailə üzvlərindən daxil olmuş müraciətlər əsasında 35,6 km uzunluğunda 358,9 min kvadrat metr sahədə abidələrin, şəhid bulaqlarının ətrafı, yaşadıkları evlərə və dəfn olunduqları qəbristanlığa gedən avtomobil yollarına asfalt beton örtük döşənmişdir. İl ərzində həmçinin Bakı-Quba Rusiya Federasiyası ilə Dövlət Sərhədi avtomobil yolunun 21-ci kilometrində uzunluğu 45, Bakı-Şamaxı-Yevlağ avtomobil yolunun 20,2-ci kilometrində uzunluğu 30, Mərdəkan prospektinin Qala-Pirallaha avtomobil yolu kəsişməsində uzunluğu 65,4 metr və Zəqulbə prospektində uzunluğu 65 metr, Zıxövsən avtomobil yolunun 1, 8, 2, 7 və 4,4-cü kilometrliklərində hər birinin uzunluğu 74 metr olan 7 yerüstü piyada keçidin tikintisi başa çatdırılaraq əhalinin istifadəsinə verilmişdir. Bununla yanaşı, uzunluğu 31 km olan və Yevlax-Zaqatala-Gürcüstanla dövlət sərhədi avtomobil yolunun 17-ci kilometrindən ayrılan Kərimli avtomobil yolu və iki körpü də əsaslı təmir olunub. 2023-cü ilin sentyabr ayında yağıntıların normadan 2-3 dəfə artıq leysan xarakterli, intensiv və güclü olması səbəbindən Xaçmaz rayonunda Qəndob-Xaçmaz-Yalama Rusiya Federasiyası ilə dövlət sərhədi avtomobil yolunun 27-ci kilometrliyində Güdüyalçay üzərində inşa edilmiş körpü və Astara rayonu ərazisində Şiyəkaran kəndi ərazisində Təngərüz çayı və Vaqo kəndi ərazisində Vaqo çayı üzərində tikilmiş körpülər də qəzalı vəziyyətə düşdüklərinə görə bərpa edilmişdir. Həmçinin yeni tikilən Talış-Tapqaraqoyunlu Qaşaltı Sanatoriyası avtomobil yolunun
9-cu kilometrliyində İncəçay üzərində uzunluğu 84 metr, eni 14,5 metr olan 3 aşırımlı və Füzuli Hadrut avtomobil yolu üzərində uzunluğu 18 metr olan 1 aşırımlı körpülər də tikilmişdir. Hazırda ölkədə yol infrastrukturunun yenidən qurulması və təkmilləşdirilməsi ilə bağlı beynəlxalq maliyyə qurumlarının əsaslı vəsait qoyuluşları ilə yanaşı dövlət büdcəsi hesabına da 20 qiyaslı layihələr icra olunur. Prezident İlham Əliyev demişdir, yol infrastrukturu həm insanlara rahatlıq verir, eyni zamanda iqtisadi inkişaf üçün də mühüm amildir. Yol olmayan yerdə nə investisiya, nə iş yeri, nə də ki bir inkişaf olacaq. Müasir yol infrastrukturunun yaradılması, yeni texnologiyaların tətbiqi istiqamətində son illər ərzində həyata keçirilən tədbirlər hesabat dövründə də davam etdirilmişdir. 2023-cü ildə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi aşağıdakı istiqamətlər üzrə tədbirlər həyata keçirmişdir. Bu 2023-cü ildə daxili investisiya hesabına yerinə yetirilən Respublika əhəmiyyətli layihələr üzrə Bakı-Quba Rusiya Federasiyası ilə Dövlət Sərhədi yeni avtomobil yolunun 150 kilometrlik hissəsinin tikintisi başa çatdırılmışdı. Bakı-Quba Rusiya Federasiyası ilə Dövlət Sərhədi yeni avtomobil yolunun Hacı Zeynalabdin Tağıyev qəsəbəsindən başlayaraq 129 kilometr hissəsinin ödənişli əsaslarla istismar edilməsi məqsədilə nəzərdə tutulan tədbirlərin icrası həyata keçirilir. Bakı şəhəri Xətai rayonunda Ağşəhər layihəsi çərçivəsində yolların tikintisi və 8 noyabr prospektində piyada körpüsünün tikintisi, Muğanlı İsmaili Qəbələ avtomobil yolunun yenidən qurulması, Ağsu çayı ilə kəsişmədə yeni körpünün və tunelin inşası ilə birlikdə Muğanlı İsmaili Qəbələ avtomobil yolunun yenidən qurulması davam etdirilmişdir. Xarici kredit hesabına yerinə yetirilən layihələr üzrə isə 2023-cü il ərzində M2 magistral avtomobil yolunun Gəncə-Gürcüstan Respublikası ilə dövlət sərhədi hissəsinin 4 zolağa genişləndirilməsi və M3 Ələt-Astara İran İslam Respublikası ilə dövlət sərhədi avtomobil yolunun Yenikənd Salyan-Biləsuvar hissəsinin yenidən qurulması layihələri üzrə işlər davam etdirilmişdir. M2, Bakı, Qazax, Gürcüstan Respublikası ilə Dövlət Sərhədi Avtomobil Yolunun Gəncə-Qazax-Gürcüstan Sərhədi hissəsinin 4 zolağı genişləndirilməsi layihəsinin Gəncə şəhərindən Qazaxbəyli kəndinə dək olan 102 kilometr hissəsinin tikintisi başa çatdırılaraq 2023-cü ilin avqust ayının 7-sində möhtərəm cənab prezidentin iştirakı ilə açılış mərasimi keçirilmişdi. Qeyd edək ki, uzunluğu 130 kilometr olan 1-ci dərəcəli avtomobil yolunun tikintisi işlərinə 2019-cu ilin fevral ayında başlanılmış, 2024-cü ilin 1-ci yarım illiyində başa çatdırılması nəzərdə tutulur. M3, Ələt-Astara İran İslam Respublikası ilə Dövlət Sərhədi Avtomobil Yolunun Yenikənd Salyan-Biləsuvar hissəsinin yenidən qurulması layihəsi üzrə yerinə yetirilən işlərin fiziki tərəqqisi isə 42%-ə çatdırılmışdır. Uzunluğu 71 kilometr olan 2-ci texniki dərəcəli sözgedən avtomobil yolunun tikintisi işlərinin 2026-cı ildə başa çatdırılması nəzərdə tutulmuşdur. 2023-cü il ərzində işğaldan azad edilmiş avtomobil yollarında, Bakı şəhərində və Respublikanın ümumi istifadədə olan avtomobil yollarında 5946 yol nişanı, 11863 siqnal dirəyi, 87,6 km uzunluğunda əyri xətti tirlər quraşdırılmış və bərpa edilmiş, 2969,3000 kvadrat metr həcmində yolların boya ilə xətlənməsi işləri yerinə yetirilmişdir. 2023-cü il ərzində Bakı şəhərində və Respublikanın ümumi istifadədə olan avtomobil yollarında habelə yol qurğu və elementlərinə ziyan dəyməsi ilə nəticələnən 694 yol nəqliyyat hadisəsi baş vermişdi. Ümumilikdə yol təsərrüfatına 785766 manat məbləğində maddi ziyan dəymiş, bundan 492118 manatı ödənilmişdi. Dəymiş ziyanın qalan hissəsinin ödənilməsi məqsədi də 16 yol nəqliyyat hadisəsi ilə bağlı avto nəqliyyat vasitələrinin sığortası olmadığına görə məhkəmələrə 59 yol nəqliyyat hadisəsini törətmiş səbəb kar məlum olmadığı üçün onların araşdırılaraq tapılması üçün Baş Dövlət Yol Polisi İdarəsinə müraciət olunmuşdur. Agentliyin avtomobil yollarının yaşıllaşdırılması məhdud məsuliyyətli cəmiyyətləri 1600 kilometr magistral avtomobil yolunun, 1824 kilometr respublika əhəmiyyətli avtomobil yolunun, ümumilikdə 3424 kilometr avtomobil yolunun təhkim zolağındakı yaşıllıqlara xidmət göstərir. Avtomobil yollarının təhkim zolağında 2021-22-ci illərdə 272336 ədəd, 2023-cü ildə isə 147665 ədəd, ümumilikdə 700 hektar ərazidə 420000 ədəd müxtəlif növ ağac və kol bitkisi əkilmişdir. Hazırda 19,92 hektar ərazidə yaradılmış 9 tinglik sahəsində 118254 ədəd ağac və kol bitkisi yetişdirilir.
Agentlikdə işçilərin sağlamlığının təminatı, iş qabiliyyətinin saxlanılması müvafiq norma və qaydalara uyğun təşkil edilmişdi. İşğaldan azad edilmiş ərazilərdə yol tikinti işlərinə cəlb edilmiş təsərrüfat cəmiyyətlərinin işçilərinin mina və partlayıcı sursatların təhlükəsindən qorunması üçün zəruri olan bütün tədbirlər görülür və qanunvericiliklə müəyyən olmuş qaydada mütəmadi olaraq təlimatlandırılır. İşçilərə mina və partlayıcı sursatların təhlükəsindən qorunması üzrə təlimat keçən cavabdi vəzifəli şəxslər mütəmadi olaraq təlim kurslarına cəlb edilirlər. Mərkəzi İcra Hakimiyyəti orqanlarının və digər idarə etmə qurumlarının rəhbərlərinin şəhər və rayonlarda vətəndaşların qəbulu cədvəlinə uyğun olaraq 12 rayonda 25 rayondan olan vətəndaşların qəbulu keçirilib. Qeyd edilən vətəndaş qəbulları zamanı 181 vətəndaşın müraciəti dinlənilib və həlli yolunda idarə heyətinin sədri tərəfindən müvafiq tapşırıqlar verilib. 121 müraciətin həlli yerindəcə təmin edilib. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi yarandığı ilk gündən beynəlxalq standartlara uyğun olaraq yol infrastrukturunun yenidən qurulması istiqamətində yeniliklər tətbiq edir. Bu istiqamətdə müasir texnologiyaların imkanlarından da geniş istifadə olunur, qurumun fəaliyyəti ölkədə aparılan islahatlara və yeni çağırışlara uyğun hazırlanmış konsepsiya əsasında təmin olunur. Ümumilikdə isə müasir çağırışlara uyğun olaraq bu gündə agentlikdə elektronlaşdırılma və informasiya sistemləri arasında məlumat mübadiləsinin avtomatlaşdırılması istiqamətində işlər uğurla davam etdirilir. Rəqəmsal idarəçiliyin inkişaf istiqamətində agentlikdə 25 may 2022-ci il tarixində daxili idarə etmə proseslərinin optimallaşdırılması və elektronlaşdırılması, o cümlədən effektiv idarə etmənin təmin edilməsi məqsədi ilə avtomobil yolları informasiya sistemi yaradılıb. 26 aprel 2022-ci il tarixli 23 nömrəli əmr ilə Agentliyin Avtomobil Yolları İnformasiya Sisteminin Təhlükəsizlik Komissiyası yaradılıb. Agentliyin tabeliyində olan təşkilatların Avtomobil Yolları İnformasiya Sisteminə keçidinin təmin edilməsi məqsədi ilə 1 yanvar 2023-cü il tarixindən etibarən bütün yazışma və kargüzarlıq fəaliyyətinin adı çəkilən sistemdən istifadə edilməklə həyata keçirilməsi təmin edilmişdir. Qeyd edilən tapşırığın icrası məqsədi ilə tabeli məhdud məsuliyyətli cəmiyyətlərin əməkdaşlarına AIS sisteminən istifadəyə dair fərdi və qrup şəklində təlimlər keçirilmişdir. 2023-cü il ərzində avtomobil yolları informasiya sisteminə 68639 sənəd yerləşdirilib. Hesabat dövründə dövlət və qeyri-dövlət müəssisələri, fiziki şəxslər tərəfindən daxil olan icra sənədləri heç bir gecikmə halı baş vermədən tam və vaxtında icra olunub. Siz Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə zəng etmisiniz. Zəhmət olmasa müraciətinizi səsləndirin. Müraciətiniz qeydə alındı. Təşəkkür edirik. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi Çağrı Mərkəzi. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin çağrı mərkəzinə 2023-cü il ərzində 6655 zəng daxil olub. Zəng edən vətəndaşların 2522 nəfərinin müraciəti yerindəcə, 3211 müraciət isə məsələ ilə bağlı araşdırma aparıldıqdan sonra vətəndaşa geri zəng edilməklə cavablandırılıb. 761 müraciət digər qurumlara yönləndirilib. Bundan başqa bölgələrdə leysan xarakterli yağıntılar və güclü külək zamanı yollarda baş vermiş problemlərlə bağlı 161 zəng qəbul olunaraq dərhal agentliyin aidiyyəti rayonlar üzrə tabeli təşkilatlarına və bu barədə məlumatlar verilib. Qısa müddət ərzində söz gedən yollarda avtonəqliyyat vasitələrinin fasiləsiz və təhlükəsiz hərəkəti bərpa olunub. Qeyd edək ki, çağrı mərkəzinin yenidən təşkilə aparılan islahatlara və yeni çağırışlara uyğun hazırlanmış konsepsiya əsasında idarə etmənin təkmilləşdirilməsi istiqamətində agentlikdə görülən işlərin tərkib hissəsidir və vətəndaş məmnunluğunun təmin olunması, insanları narahat edən problemlərin qısa müddət ərzində araşdırılaraq cavablandırılması məqsədi ilə Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə təsdiq edilmiş korrupsiyaya qarşı mübarizənin gücləndirilməsinə dair 2022-2026-cı illər üzrə milli fəaliyyət planına əsasən agentlikdə çağrı mərkəzi yenidən təşkil edilib, iş fəaliyyəti sistemi qurulub və müasir avadanlıqlarla təchiz edilib. Bu gün Azərbaycan sosial-iqtisadi inkişaf tempinə görə qabaqcıl dünya ölkələri arasında qərarlaşıb. Yol infrastrukturunun inkişafı isə ölkəmizin əsas prioritetlərindən biri sayılır. Respublikamızın inkişafına paralel olaraq avtomobil yollarının tikintisi, yenidən qurulması, təmiri üzrə işlərin həcmi ildən ilə artır. Həmçinin Qarabağ və Şərqi Zəngəzurda çoxlu saylı yollar salınır və təbii ki, azad edilmiş ərazilərdə həyata keçirilən yol layihələrinin sayı
daha da artacaq. Bütün bunlar yol inşaatçılarının qarşısında da yeni məsul vəzifələr qoyur. Bugün artıq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi haqqında böyük fəxrlə danışılan layihələrin müəllifi və icraçısıdır. Dövlət başçısı yol infrastrukturunun dəyişdirilməsi və müasirləşdirilməsi ilə bağlı işlərə xüsusi böyük əhəmiyyət verərək, bu sahədə həyata keçirilən tədbirlərin gedişi ilə şəxsən və hər zaman maraqlanır. Ölkə Prezidenti Cənab İlham Əliyevin ümumilikdə 2023-cü il ərzində 15 dəfə avtomobil yollarının, yol qurğularının açılışı, təməl qoyma və işlərin gedişi ilə tanışılıq mərasimlərində iştirak etmiş, öz dəyərli tövsiyə və tapşırıqlarını vermişdi. Sözsüz ki, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin fəaliyyətinin əsas məqsədi də ulu öndərimizin irsini, Prezidentimiz İlham Əliyevin apardığı uğurlu daxili və xarici siyasətini təbliğ etmək, qorumaq və dəstəkləməkdir. Bugün də, sabah da yol inşaatçılarının bir amalı var. Xalqımızın həyat səviyyəsini yüksəltmək, müstəqil Azərbaycanın çiçəklənməsinə nümunəvi xidmət göstərmək, mürəkkəb yol tikinti layihələrini bundan sonra daha da uğurla yerinə yetirmək və yeni-yeni zirvələri fəth etmək. İnkişafa, tərəqqiyə və daha aydın gələcəyə doğru yolumuz hər zaman açıq olsun.